Hər kəsə salamlar. Yeni bir ev turundan hər birinizi xoş gördük. Yenə Mərdəkandayıq və yenə həmişəki kimi mərkəzdəyik, pansionat ərazisindəyik. Evimiz 6 sot torpağın içərisində 200 kvadratdır. Evin içərisinə birazdan baxacağıq. İlk öncə həyətdən başlayırıq. Açıq deyəcəm, mənim pulum olsa mən alaram. Mən alardım. Çox gözəl bir hovuzumuz var. Çox da böyük deyil, çox da balaca da deyil. İdeal ölçülərdə bir ailə hovuzudur. Hovuzdan aktiv olaraq istifadə edənlər üçün burada bizim çöl hamamımız var. İçərində elə belə göstərək. Balaca bir çöl hamamımız var və qapısında da çox gözəl güzgümüz var. Mən sevdiyim yerə, manqal bölməsinə. Avadanlığımız burada yerləşdirilib. Kömür manqaldır. İstədiyiniz kimi istifadə edə bilərsiniz. Tam barbekü setidir, yəni. Kömürlə istədiyiniz kimi belə gözəl bu formada da. Və bu hissədə də bunu bişirəndən sonra nə etmək lazımdır? Hardasa oturub yemək lazımdır, düzdürmü? Gəlirik bura, otururuq burada. Bu gözəl dizayn olunmuş masalarımızda, stullarımızda otururuq və bunu yeyirik. Burada da tam komplekt mətbəx var. Sadəcə soyuducu yeri boşdur. İstəsəz soyuducu da yerləşdirə bilərsiniz. İçində göstərim sizə. Soyuducu üçün orada rozetka da nəzərdə tutulub. Üstdə yenə həmişəki kimi basac açılan şkaflarımız var. Bu hissədə polkalı şkaflarımız var. Bəli, suyumuz yerindədir, hər şey yerində. Qazımız burada yerindədir. Keçək həyətin yaşıllıq hissəsinə. Mən bu hissədən evin bu görüntüsünü çox bəyənirəm. Taxta perqalalar həm giriş hissədə, həm burada balaca mini teras hissəsində. Hovuzun səsi, hovuzun görüntüsü adama çox rahatlıq və huzur verir. Kim istəməz ki, burada belə səhər yuxudan duranda hovuz mənzərəsinə qarşı çay içsin? Kim istəməz? Məncə hər kəs istəyər. Evin arxasından da balaca bir yolumuz var. Bu yol sadəcə evin ətrafında olan, yəni belə deyim də 1.2-1.5 metrlik məsafəni göstərir. İndi isə keçək evin giriş hissəsinə və oradan evin içini mən sizə təqdim edim. İndi isə sizə evin girişini göstərmək istəyirəm. Evin girişi mənim özümün çox xoşuma gəldi. Yəni bu taxta perqalalar altdan baxanda çox gözəl görsənir. Palma ağacımız var. Çox hündür və gözəl bir ağacdır. Həyətimizin yaşıllığı çox gözəldir. Həyətimizin, daha doğrusu evimizin girişi güllərlə bəzədilib. İndi isə ən can alıcı yer, mənim üçün ən can alıcı yer, interyer. Keçək evin iç hissəsinə. Evin koridoru çox genişdir. Həm rahat, fərah hiss elətdirir, həm də çox böyük hiss elətdirir. Nəzərinizə çatdırmaq istəyirəm hal-hazırda evin giriş mebelini. Həm qapaqları, həm ruska detalları, həm polkaları. Hündürlüyü də yaxşıdır, hündürlüyü də idealdır. Orada bir rəfimiz var, üstünə nə bilim evə gələndə açarınızı qoya bilərsiniz. Üstünə bir dekor yığa bilərsiniz ki, burada yığılıb zaten. Şkafın içində göstərim sizə. Belə gözəl bir paltar şkafımız var burada. İçi geniş, fərah bir şkafımız var. Koridor hissədən gəlin ən birinci qonaq otağından və mətbəxdən başlayaq. Sonra sizə yataq otaqlarını göstərim. Mətbəxi izah eləməyə ehtiyac var. Məncə mən çıxım, siz özünüz baxın. Mətbəximiz yenə də çox gözəl bir daşımız var burada. Üstünün rəngi və daş uyumu super. Şüşələrimiz göstərim bir sizə içinə hamısını. İçəri şüşə polkalar. Burada da həmçinin İçəri şüşə polkalar. Burada yenə soyuducumuzun yeri var. Soyuducunu istədiyiniz modeli alıb quraşdıra bilərsiniz. İçində rozetkamız da var. Polkalarımız gözəl mexanizmlə, rəflərimiz. Burada bəli, ədviyyat
ədviyyat çəkməcəmiz. Gördüyünüz kimi qabıyanın yeri qabıyanın yeri nəzərə alınıb. Filtrımızın yeri nəzərə alınıb. Aspiratorumuz gizli aspiratordur. İşıqla təchiz olunub iki tərəfdən. Masamız var. Mən bu stolları çox bəyəndim. Görüntüsü istər stolların, istər masanın ayaqlarının çox gözəldir. Və mətbəxin içərisində bir dənə də çox kiçik bir, gözəl bir detal var. Bu otağı biz çamaşırxana olaraq nəzərə tutmuşuq. Evin elektrik işi burada yerləşir, TV-nin işi burada yerləşir. Paltaryan şkafının içini tam göstərməyim sizə, amma içəridə əşyaları var. Bunun içində paltaryan nəzərə alınıb. Elektrik xəttləri, trapı, bütün bağlantılara nəzərə alınıb. Sadəcə paltaryan özü yoxdur. Burada da istədiyiniz kimi, istəsəz mətbəxin deposu kimi və yaxud sırf çamaşırxana kimi də istifadə edə bilərsiniz. Keçək qonaq otağına. Qonaq otağında görək nələrimiz var. Rəng tonları çox açıq rəng tonlarıdır. Göz yormur, adamı yormur. Çox rahat, geniş bir divanımız var. Mən də burada sadəcə oturacağam, söykənməyəcəm, amma çox yumşaq və çox gözəl bir divanımız var. TV stand mənim çox nəzərimi çəkdi və kreslolar da həmçinin. Bunu da sizə göstərməliyəm. Bunu zəhmət olmasa bir dənə ayrıca çəkək. Yemək masamızın da mətbəxdə olduğu kimi dizaynı, görüntüsü, rəng seçimləri çox gözəldir. Müştərimiz sağ olsun, çox gözəl mebellərdən istifadə edib. 8 nəfərlik masamız, materialı, səsi bilmirəm, gələcək sizə. Materialı kermoqranitli daşdır. Həm kənarları yumşaqdır, yəni əgər evdə uşaqlarınız və yaxud bayaq dediyim kimi nəvələriniz olacaqsa, tam təhlükəsiz. Uşaqlar evdə qaça bilərlər, oynaya bilərlər. Ailə şəklində yığılıb yeməyinizi yeyə bilərsiniz. Evimiz maşallah hündür evdir. Yaxşıdır, hündür olmağı çox gözəl bir şeydir. Evi daha geniş, daha fərah hiss elətdirir. İndi isə keçək yataq otaqlarından əvvəl mən bir bu otağı sizinlə tanış edeyim, göstərim. Burada ümumi sanuzelimiz var. Yenə daş. Həm dizaynı gözəl, həm rəngi gözəl bir çanağımız var. Suyumuz dairədə, güzgümüz var və belə işığını söndürüb yandıra bilirik. Hamam normal ölçülərdə gözəl, rahat çimə biləcəyiniz daxili sistem, divar içi sistemdə yığılıb. Burada da gözəl, istəsəz, misal fet, şampun falan da xırda şeylərinizi yerləşdirə bilərsiniz. Və nəzərinizə çatdırım ki, bu evdə yataq otaqları əşyasız şəkildə təqdim olunur. Təbii ki də real alıcıya təkliflər dəyişə bilər, mebellə də verilə bilər. O ayrı. İndi isə yataq otaqlarına baxaq. Qismən əşyalıdır, bəli. Televizorumuzun yeri nəzərdə tutulub yataq otağında. Otağın öz elektrik avadanlıqları, bütün pülçətillər, rozetkalar hamısı çəkilib, hamısı yerində. Lüstr var, tavanda gizli işığımız var. Televizorun yeri dedim, nəzərdə tutulub və otağın içində öz hamamı da var. Hamama da bir göz ucu nəzər yetirək. İdeal ölçülərdə bir hamamımız var hal-hazırda burada. Yenə mən bu evin çanaqlarını çox bəyəndim. Sənə xoşuna gəlir bu çanaqlar? Deməli, çox gözəl bir çanağımız var, hamam mebelimiz var. Suyumuz yenə daimidir. Yenə eyni şəkildə elektron formada barmaq izi. Bu da isidicidir bu arada. İndi onu görməyəcəksiniz deyə yandırmıram. Yenə unitazımız, hər şey yerli yerində. Deməli, bir sonraki yataq otağına baxırıq. Bunu istər qonaq üçün yataq otağı, istər uşaq üçün yataq otağı olaraq da nəzərə ala bilərsiniz. Yenə bütün elektrik priborları hamısı yerindədir. Televizor üçün yer nəzərdə tutulub, yataq başları, rozetkalar nəzərdə tutulub, otağın işığı, külçətli rozetkası, lüstru, adı yadımdan çıxdı, təşəkkürlər reji, kameraman. Lüstru, gizli işığı, hər şey yerindədir. Keçirik əsas yataq otağına. Əsas yataq otağımızda yenə eyni formada əşyasız. Bura əsas yataq otağımızdır. Mənzərəsi sırf yaşıllıqadır, sırf yaşıllığa baxırıq. Qonaq otağından birbaşa hovuza baxırıq. Əsas yataq otağından isə yaşıllığa baxırıq. Yaşıllığı da göstərim.
Pərdələrimiz maşallah uzundur. Təbii ki də elektrik priborları yerində, rozetkalar, külçətirlər hamısı yerindədir, yataq başları yerindədir. TV üçün elektrik çıxışları nəzərə alınıb. Buranı göstərim mən sizə. Bura yenə bizim əsas master yataq otağının içindəki hamamımız. Çanaq. Bu da gözəldir. Yenə çox gözəl bir çanaq bizi qarşılayır. Çox gözəl, hafif bir materialı var. Yenə daş. Yəni ki də suyumuz yerində, işığımız yerində. Burada fen taxmaq üçün o birisilərdə demədim. Hə, bu birisi dərəcə ayarlayır. O da niyə görə dərəcə ayarlayır? Səbəbini deyim. Hamamda məsəl üçün çimirsiniz, par olur, qapı bağlıdır, güzgü par olur. Güzgünün parını aradan qaldırmaq üçün bunu yandırırsınız, bu isinir. İsinəndə par da aradan qalxır. Adətən belə lüks evlərdə belə şeylərdən istifadə olunur. Burada da sağ olsunlar istifadə ediblər. Bu da bizim burada həm bunun işığı, elektrik bağlantılarını gətirir, yandırım. Həmçinin də istəsəz başınızı vurulanda falan feni burada taxıb istifadə edə bilərsiniz. Yenə 45 ideal ölçülərdə bir dənə duş kabinimiz var. Məncə şəxsi düşüncəmi bölüşəcəm sizlə. Bir master yataq otağının olmazsa olmazı bu otaqdır. Yəni hər bir otağın hamam tualeti ola bilər, amma bir master yataq otağında qarderob yoxdursa, məncə o master yataq otağı deyil. Bütün paltarlarınızı, bütün dekorativ, yəni də özü şəxsi aksesuarlarınızı, dekor əşyalarınızı burada yerləşdirə bilərsiniz. Açıqdır, işıqları var. Çox gözəl işıqlarla təchiz olunub. Şkafları göstərim sizə. İçi gözəl, geniş. Burada da həmçinin gözəl hündürlükləri, metal, hamısı metal aksam. Bu da bizim bu evdəki son otağımız idi, master yataq otağımız idi. Nəzərinizə çatdırım ki, ev bir daha vurğulayıram, Mərdəkanda yerləşir. Mərkəzi ərazidə, pansionat ərazisində yerləşir. Həyətimiz 6 sot və evimiz 200 kvadrat metrdir. Aşağıdakı nömrə ilə əlaqə saxlaya bilərsiniz. İstədiyiniz vaxt, heç bir problem yoxdur. Gələrik, evə baxış keçirdərik. Qiyməti inşallah videonun altında qeyd olunacaq. Oradan baxa bilərsiniz. Təşəkkürlər. Özünüzə yaxşı baxın.